Salam aleyküm əziz Ağatalallar və şəhərimizin qonaqları. Bildiyiniz kimi uzun müddətdir tariximiz adlı layihə çərçivəsində Honzoqor adlanan dağda el arasında İmam Şamil dağı adlanan ərazidə biz sənədli film hazırlayırıq. Qolodo ərazisində baş vermiş döyüşlər haqqında, oranın tarixi haqqında böyük bir sənədli film hazırlanır. Sadəcə demək istədiyim odur ki, bəzi səbəblərlə əlaqəli ora haqqında tam ətraflı məlumat ala bilmədiyim üçün mən çəkilişi etdikdən sonra aşağı düşərək şəhərə və Balakəndən bizim regionumuzun dəyərli tarixçisi olan Akif müəllimdən müsahibə aldım və oranın tarixi haqqında bizə çox geniş məlumat verdi. Mən istərdim ki, ilk növbədə həmən ərazinin evləri haqqında, orada yaşayan insanlar haqqında, yaylaq haqqında, nə məqsədlə gəlinir, orada keçirilən mövlud haqqında sizə qısa bir məlumat verim və ondan sonra videomuza başlayaq. Və sonda da Akif müəllimin oranın tarixi haqqında danışacağı videonu sizə təqdim edim. İlk öncə bunu demək istəyirəm ki, orada 20-dən yuxarı ev var həmən ərazidə. Və bu evlər Zaqatala rayonunun Masex kəndində yaşayan insanlar tərəfindən tikilib inşa edilmişdir. Həmən evlərin tikilmə məqsədi odur ki, ora kənddən heyvan qaldırılır, yaylaq kimi. Və o heyvanlara baxmaq üçün o evlərdə insanlar yaşayır. Yay boyu həm istirahat edirlər, həm də öz mal qarasına nəzarət edirlər orada. Və orada hər iyul ayının sonu, avqust ayının əvvəli böyük bir mövlüd keçirilir. Bu mövlüd həmən dediyimiz Qoloda ərazisində keçirilir. Və orada qəbirsanlıq var böyük. Həmən qəbirsanlıqda yatan insanların ruhunun şad olması üçün çox gözəl mövlüd keçirilir, gözəl tarixi söhbətlər edilir. İndi isə ilk olaraq gəlin həmən evlər haqqında qısa hazırladığım video ilə tanış olaq və orada başıma gələn hadisələr, keçirdiyim iki günü qısa bir filmə cəmləmişəm və sonra da Akif müəllimin ora haqqında edəcəyi tarixi söhbəti dinləyək. Hələlik dostlar. Thank you.
onun sesinden hürküp kaçtılar. Aa. Ramazan'da yine aktarır hara gidipler diye. İndi biz de gelir peşkom. Kaldık peşkom. Daha gayet malıyız, at yoktu. Yok eski, podyom düşürük, hala oraya kalkanda yorulacağım. Hoş geldin. İndi yukarı kalkacaksın. İndi buradan yukarı. Ooo yukarı neye kimi padyom. O kulağa kimi padyom. İndi bezmeyeceksin. Ama hege aşağı uçanan ama ayakları çok ağır. Değil abi. Ayakları çok ağır. Değil mi? Adam vurur da. Naklatkalar yanır. Hele can düşeceksen de. Uçacaksın. Böyle tez gelip bıraksın. Sen serbest bırak. Lastiğe bıraktım ben. Bırak, lastiğe bıraksın. İki litre yarım, üç litreye yakın benzin yandırıyorum. Bütün benzin. Ailelere orada kim kalırsa hamısına var da işte, yoksa onlara da var. Var şey var. O balaca motor besleyir ama. O bilsin balaca motor. Bizim Suez motorlar burada dözmüyor. Mal ısınır. Onu ben o kurban diyen var o motoris. Aşağıda süperli adam. O kurbana yıktırmış. Orada da bak çimlere koyuyorlar. Burada biz o bizim Suez motorlar getirmişti. İki tane. İkisi biri yandı, birinde mal ısındı. Hava sıklıktı burada. Hani? Bizim bu işte motorlar burada yaxşı işlemiyor. Aşağıda yaxşı işleyen motor getirsene burada, burada işlemiyor. İşliyor. Boğula. O aşağıda işleyen kim işlemiyor. Bu motor da aşağıda temiz işliyor, burada yok. Hava basıncı çoktu da burada, hava sıkıldı var. Aha. Spiralini de azıcık kan yandırma istesem gez yanır, düzgün yanmır hiç. Yürüyeceğiz lan. Yoruldun? Yok. Hala harası da. Hala podyoma indi başlıyor. Hiç ne yok, bu arkadaki manzara neye ses değer. Bu eziyete, bu yorgunçuluğa. Bak bu manzara değer. Gelişi atlarla geldik. Dönüşü atsız gelirik. Ramazan dayı atları duranın sesinden korktular. Ürküp kaçtılar. Mecburuk ayakla dağa kalkırız. Eve. Aziz dostlar. Tam bir gündü ki buradayım Gonzagor'da. Sağ olsun. Burada Ramazan dayı var Masih'den. Qonaq elədi, oturdum. Gecə dolarla qaldım, çörək, yemaq, içmaq, hər şey öz yerində. Sağ olsun, var olsun, Allah onun canını sağ eləsin. Buradan deyirəm ki, videoya baxanda özü görsün. Hələ yaxınları, qohumları görsün. Allah canını sağ eləsin. Bu kapı oradan idi. Oradan. Ha aşağı. Ha aşağıdaymış.
arkadaşlar. Yağış yağır. Təkəm dostlar gedib tünəndən gələn uşaqlarımız gedibdilər. Hər yer qaranlıq. Balaca bir domikin içindəyəm tək. Yatıb səhər saat 6-da yola düşməliyəm inşallah. İndi isə gəlin həmən ərazi haqqında, Qoloda qəbirsanlığı haqqında və orada baş vermiş döyüşlər haqqında regionumuzun dəyərli alimi, elm adamı olan Akif müəllimi dinləyək. Yəni, öncə qeyd eləmək lazımdır ki, hələ 15, 16, 17-ci əsrlərdə bu bölgə, xüsusilə haqqında bəhs elədiyimiz həmin ərazi, Səfəvi dövlətinin şimal sərhədlərinin sərhəd qoruyucularının olduğu məntəqə hesab edilirdi. Bu barədə Səfəvi tarixi haqqında, Səfəvi dövləti haqqında məlumat verən mənbələr bizi bilgiləndirir. Və son dövrlərdə Səfəvi dövlətinin artıq süqutu və Nadirşah imperiyasının yaranması zamanında isə burada yerli əhalinin müəyyən dərəcədə məmur öz başçılıqlarına qarşı etirazlar başlayırdı və bu etirazların ən məşhuru isə 1738-ci ildə Nadirşah Əfqanistana və Hindistana yürüş elədiyi zaman onun qardaşı İbrahim xanın rəhbərlik elədiyi orduların bu bölgəyə yürüşü ilə bağlı olmuşdu. Nadirşah Əfqanistana və Hindistana yürüş elədiyi zaman İbrahim xanı Azərbaycan 4 böyük bəylər bəyliyini birləşdirərək bir vahid ərazi şəklində Azərbaycan adlandırır və qardaşı İbrahim xanı onun başına hakim təyin edir və bildirir ki, baş verən üsyanlar ciddi şəkildə yatırılsın. Və qeyd elədiyimiz bu ərazidə daha əvvəllər Car səlnamələrində də haqqında Qoloda olaraq məlumat verilən bu ərazi bizim sərhəd qoruyucuların, yəni tarixən bu bölgədə yaşayan Avar və Saxur əhalisi Səfəvi dövlətinin şimal sərhədlərini, şimali Qafqazdan Rusiyanın cənub çöllərinə qədər olan əraziləri nəzarətdə saxlayırdı və vergilərdən azad idi sərhəd qoruyucular olduğu üçün və İbrahim xanın bura göndərdiyi nümayəndələr də vergi tələb etdikdə, əhali üzərində bəzi baskılar göstərdiyi zaman burada üsyanlar baş verdi və bu üsyanlar haqqında çox təəssüf ki, bugünə qədər bir neçə dəfə araşdırma apardım və mənbələrdən birisi burada Divanə İbrahim və Ayı Basan Xəlil, bir daha təkrə eləyirəm, Ayı Basan Xəlil adlı iki xalq qəhrəmanın adına rast oldum. Balakən Zaqtalada cəmaatın içərisindən seçilən, sayılan insanlar İbrahim xanın qoşunlarına qarşı vuruşdular. Və burada İbrahim xan özü öldürüldü, onun qoşunları isə məğlub edildi. Bundan sonra Hindistana yürüşünü başa vurduqdan, daha doğrusu bu böyük səfərdən uğurla qayıtdıqdan sonra və dünyanın ən böyük deyək ki, o işlənmiş brilyantını, almazını gətirən, Kuhinur adlanan bu qiymətli deyək ki, daşı gətirəndən sonra Nadir bu bölgədə baş verən üsyanlara bir dəfəli son qoymaq üçün xüsusi cəza dəstəsi ilə Qolodaya hərəkət elədi. Bu 1738-41-ci illər arasında baş verən hadisələrdir ki, üsyanın əsas mərkəzi bu yerləridir və Qoloda əhalisi köçürüldü indiki Car ərazisinə. Və çox təəssüf ki, daha sonraki dövrlərdə Rusiyada bu bölgəni işğal elədiyi zaman 1763-67-ci illərdə Car əhalisinin bir qismini üsyanlar üzündən, etirazlar üzündən daha düzən əraziyə. Çünki düzən ərazidə üsyanları yatırmaq daha rahat olurdu. Bugünkü Makov və Danaçı ərazilərinə köçürmüş oldu. Amma biz qayıdaq yenə Qolodaya ki, bu yerdə mənim tanıdığım ərəbşünas dostlarımızdan birisi, o cümlədən onların içərisində xüsusilə Məhəmməd Çaban oğlunun adını qeyd eləmək istəyirəm ki, onlar da Qoloda ərazisində oldular, ilkin araşdırmalar apardılar və burada qədim Qoloda məscidinin kitabəsini müəyyənləşdirdi.
Və bu kitabədə yazılanlara görə Qoloda da böyük dini elmi bir mərkəz var idi. Və daha öncə də bir söhbət arasında qeyd elədi ki, Carda, Balakən rayonunun Qatıq kənd ərazisində 18-ci əsrdə bir neçə universitet mövcud olmuşdur. Mən bir daha bunu vurğulayıram. Universitet dedikdə insanların gözünə yalnız Bakıdakı ali məktəblər görünür. Amma Balakəndə, Qatıq çayın sahilində 1752-ci ilə aid olan bir Nəqşbəndi mədrəsəsinin yerini müəyyən elədik. Və məlum oldu ki, onların Cardakı mədrəsə ilə çox sıx əlaqələri mövcud olubdu. Beləliklə, niyə bu üsyanlar daha tez Carda baş verirdi? Ən böyük ilahiyyatçı alimlərin toplaşdığı əsas mərkəzlərdən birisiydi. Və bilirik ki, Nəqşbəndi təriqətinin böyük ideologlarından, yaradıcılarından biri olan İsmail Kürdəmirin ideyaları Carda və Qatıqdə özünə çox böyük tərəfdarlar tapdı. Zaman keçdikcə bu nəqşbəndilik daha sonralar Çeçen şeyxi Şeyx Mənsurun simasında və daha sonralarda Şeyx Şamilin simasında müridizm təliminə gətirib çıxdı. Müridizm təlimi nəqşbəndilikdən intişar tapan, onun içindən yaranan vətənpərvərliyi, toplumunu, xalqını, elini, obasını sevmək ideyasına, ideologiyasına və düşmənlərə qarşı ölümünə bir mübarizə aparan bir ideyaya çevrildi. Bu ideyayla silahlanan insanları yalnız öldürməklə susturmaq mümkün idi. Və siz ən azı Şamilin həyatına diqqət eləsəz bunu görə bilərsiniz və bunu da bir tarixçi olaraq qeyd edeyim ki, mən Tiflisdə nəşr olunan 1000 səhifəlik sənədlər toplusunda Şeyx Şamilin Rusiyaya qarşı apardığı mübarizəyə minlərlə sənəd oxudum. Bu sənədlərin içərisində Knyaz Volkonskinin yazdığı gizli raportlara rast oldum. Balakəndən Arux İsmail adlanan bir şəxs Şeyx Şamilin məktublarını Batumdakı Türk konsulusluğuna və oradan da geri Şeyx Şamilə gətirirdi. Beləliklə, hər zaman Balakən Zaqatala əhalisi öz ideyası ilə, yəni o mənəvi silahla ki silahlanmışdılar, bax, bu adamlar hər zaman o mübarizənin yanında oldular. Və Şeyx Şamilin çox maraqlı məktublarından birisinə rast oldum ki, o qeyd eləyirdi, Dağıstanın və Qafqazın nicatı bizim Türkiyə ilə birliyimizdədir. Baxın, o böyük mücahid çıxış yolu nədə göstərir? Türk-İslam birliyi yaratmaqda. Hətta Daniyal Sultanla birlikdə Şeyx Şamilin çox gözəl bir fikir var idi, Qafqaz evi yaratmaq. Bugün düşünək, Qafqazdakı bütün xalqlar bir dövlət halında birləşmiş olsalar, kimsə bu dövlətlər və bu xalqları yenə bilməz. Çünki min illərə dayanan tarixi ənənələr və ən azı Qolodada baş verən hadisələr onu göstərdi ki, Nadir Şahın qardaşı İbrahim xan böyük bir ordu ilə, yəni bu ordunun 50 min, 100 minə qədər döyüşçüsü olduğundan bəhs eləyirdi. Buradakı bu icmalar o ordunun belə öhdəsindən gələ bilmişdi. Doğrudur, Nadir Şah sonra bu əhali cəzalandırdı. Amma hər halda Nadir Şah dünyanın sonuncu ən böyük fatihə hesab olunur. O tarixdə 2. Mehmet və böyük Makedonlu İskəndərlə müqayisə olunur. Və bir faktı da qeyd edelim ki, biz Nadiri kiçiyə almayaq. Nadir dünya tarixində Hindistanı tam fəth eləmiş yeganə sərkərdədir. Baxın, bunu nəzərə alacaq olsaq, bu bölgənin insanların mübarizəsini və mərdliyini, bu bölgənin insanların əyilməzliyini heç nə ilə müqayisə eləməz. Və yeri gəlmişkən, daha sonraki dövrlərə biz qayıdacaq olsaq, burada o cümlədən 1863-cü ildə çox böyük bir üsyan baş vermiş Hacı Murtuz'un başçılığı ilə və bu üsyanda 18 nəfər dar ağacından asıldı Hindiki Zaqatala qalasının içərisində və 1000 nəfər ailəsilə bir yerdə Sibirə sürgün edildi. Mən Çarın fərmanını oxuduqda tüklərim ürpəşirdi. Baxın, böyük Rus imperiyasının imperatoru bir ucu Sakit Okeanından, Yaponiyanın yanından Avropanın mərkəzinə qədər olan bir dövlətin hökmdarı imperatoru Zaqatalada baş vermiş üsyanla günlərlə məşğul olur və fərmanı şəxsən özü imzalayır və o göstərir ki, üsyanda iştirak edən rəhbərlər edam edilsin. Evləri dağıdılsın, bağları qırılsın, yəni insanları məhv eləməyin yolu buradakı insanların bağlarını və ağaclarını, çünki onların yeganə yaşayış qaynağı, dolanacaq qaynağı bu bağları idi, buradakı meyvələr və meyvələrin qurudulması idi. Düşmənə sinə gərmələrin səbəblərindən birisi də bu bölgədə ən qədim dövrlərdən bəri insanlar
meyvəni qurudaraq aylarca belə deməli aç susuz qala bilirdilər. Yəni meyvə ilə qidalanırdılar, meyvə qurusu ilə qidalanırdılar. Beləliklə düşünürəm ki, haqqında Cər salnaməsində bəhs olunan və Səfəvi dövlətinin tarixçilərinin də bəhs elədiyi bu bölgə haqqında bir veriliş hazırlamaq, bir film çəkmək bizim bir vicdani borcumuzdur. Düşünürəm ki, bu Orxan bəy sənə həyatda görə biləcək ən ciddi işlərdən birisi, ən uğurlu işlərdən birisi olacaq. Çünki bir zaman tarixçilərin dilindən bir yazı oxumuşdum ki, nə mutlu bu böyük tarixi yaratmış kişilərə və nə mutlu mənə də ki, bu tarixi yazmaq mənə qismət oldu. Yəni, nə mutlu sənə ki, Orxan bəy, sən bu bölgənin şərəfli tarixi ilə bağlı serial çəkilişləri davam elətdirdin və mən də məhz o serial çəkilişlərdən səni izlədim və kənardan uğurlar dilədim, əhsən dedim. Çünki bu vətənin hər şeyi var. Allah, Tanrı buranı xəlq eləyib yaratdığından buranın təbiətinə hər şeyi verdi, buranın insanlarına gözəl bir ürək verdi. Sadəcə, o olanları bir araya gətirmək və insanları bundan bilgiləndirmək lazımdır. Mənim zənnimcə, böyük cahangirlərin, hətta Qney Pompeyin belə buralarda, eramızdan 65-ci ildə qanıq döyüşü məhz bizim bu bölgələrdə olmuşdu. Baxın, bu insanların bu qədər böyük sərkərdilər, dünyanı ayaq altı eləmiş sərkərdilər bu qədər müqavimət göstərməsinin səbəbi elinə, obasına və torpağına bağlı olmağıdır. Necə ki, mən səndə də bunun əlamətlərini görürəm və təşəkkür edirəm. Əziz dostlar, daha bir videomuzun sonuna gəldik çatdıq. Videonu bəyənməyi və rəy yazmağı unutmayın. Kanalımıza abunə olun. Daha və fərqli məlumatlar üçün, qısa tanıtım videoları üçün Facebook və Instagram səhifəmizi izləyin. Hələlik, növbəti videoda görüşmək ümidi ilə.